Azərbaycan Həmkarlar İttifaqları Konfederasiyasının sədri Səttar Mehbaliyev, Şıx, Abşeron, Günəşli, Bilgəh sanatoriyalarına, eləcə də yeni tikilməkdə olan Şəki və təmirə dayanmış Xəzər sanatoriyalarına gedərək onların hazırki vəziyyəti ilə tanış olub. Şıx sanatoriyasına gələn Səttar Mehbaliyev buradakı vəziyyətlə tanış olub. O, sanatoriyanın ərazisini gəzib, tibb məntəqəsinə, müalicə və yaşayış otaqlarına, yeməkxanaya və mətbəxə baxış keçirib, xəstələrlə söhbətləşib, müalicə şəraiti ilə maraqlanıb. Sədr həmçinin pasiyentlərin fikirlərini və təkliflərini öyrənib. Məlumat verilib ki, buraya xarici ölkələrdən də müalicə üçün üz tutanların sayı artmaqdadır. Yaradılmış şəraitdən minnətdarlıq ifadə edən insanlar aparılan müalicədən razı qaldıqlarını bildiriblər. Səttar Mehbaliyev sanatoriyanın hazırda təmir olunan korpusunda görülən işlərlə tanış olub. Hazırda binada müasir tələblərə uyğun bərpa və yenidən qurma işləri həyata keçirilir və yaxın zamanlarda istifadəyə veriləcək. Qeyd edək ki, dayaq hərəkət aparatının xəstəliklərinin müalicəsinə müsbət təsir edən Şıx sanatoriyası 100 çarpayı və hər cür şəraitli 1 və 2 nəfərlik nömrələrə malikdir. Sonra Səttar Mehbaliyev Abşeron mədə bağırsaq sanatoriyasında olub, ərazini gəzib, müalicə və yaşayış otaqlarına baş çəkib, pasiyentlərin müalicə şəraiti ilə maraqlanıb. Sanatoriya 2 korpus üzrə 188 çarpayıya 21 2 nəfərlik lüks kateqoriyalı, 67 2 nəfərlik bir otaqlı və 6 1 nəfərlik nömrələrə malikdir. Burada böyük və kiçik konferans zalları, istirahət otaqları, yeməkxana, həmçinin tenis meydançası, hovuz, geniş istirahət parkı mövcuddur. Sanatoriyanın xidmətlərinə yod brom vannaları, naftalan terapiyası, parafin terapiyası və təbii palçıq vasitəsi ilə müalicə prosedurları daxildir. Buranın müalicə bazası kliniki, diagnostik laboratoriya, funksional diagnostika, müalicəvi bədən tərbiyəsi, masaj və müxtəlif profilli tibbi kabinetlərdən ibarətdir. Son illərdə təmirdən çıxmış Miras İstirahət Mərkəzi qədim mimarlıq ənənələrini qoruyub saxlayıb. Azərbaycan Həmkarlar İttifaqları Konfederasiyasının sədri Abşeron Yarımadasının sahilində Mərdəkan qəsəbəsində yerləşən Günəşli Nevroloji Sanatoriyasına da baxış keçirib, buradakı vəziyyətlə maraqlanıb. Bildirilib ki, sinir sistemli xəstəliklərdən əziyyət çəkən insanlar üçün Günəşli Sanatoriyası olduqca əlverişlidir. Burada tam komfortlu yaşayış korpusları, tenis meydançası və geniş park ziyarətçilərin xidmətindədir. Sanatoriya 2-5 mərtəbəli korpus üzrə 303 çarpayıya 49 2 nəfərlik lüks kateqoriyalı nömrəyə, 95 2 nəfərlik bir otaqlı nömrəyə və 15 1 nəfərlik nömrəyə malikdir. Sanatoriyada milli və Avropa mətbəxlərinin müxtəlif təamlarını təklif edən komfortlu yeməkxana mövcuddur. Qidalanma rejimində pəhriz menyusu də nəzərdə tutulub. Dincələnlərin asudə vaxtı da olduqca maraqlı şəkildə təşkil olunur. Abşeron Yarımadasında yerləşən Bilgəh Kardioloji Sanatoriyasına gələn Səttar Mehbaliyev burada yaradılmış şəraitlə tanış olub, korpus otaqlarını və şöbələri gəzib, müalicə alanları səhhəti ilə maraqlanıb. Bilgəh Kardioloji Sanatoriyası Bakı şəhərindən 40 km məsafədə Abşeron Yarımadasının şimal sahilində yerləşir. Sanatoriya müasir diagnostik və müalicə aparaturası ilə təchiz edilib. Komfortlu müalicə imkanlarına malikdir. Arxitektura cəhətdən milli memarlıq ənənələrinə sadiq qalan sanatoriya korpusları ən son tələblərə tam cavab verir. Qonaqlara hər cür rahatlıq olan tək və iki nəfərlik otaqlar təklif olunur. Paytaxtın Xəzər rayonunun Buzovna qəsəbəsində oynaq xəstəliklərindən əziyyət çəkən insanlar üçün müasir əsaslarla yeni tikilməkdə olan Şəki sanatoriyasına baş çəkən konfederasiya sədri burada görülən işlərə baxış keçirib, ərazini gəzib, bir sıra vacib göstəriş və tövsiyələrini verib. Bildirilib ki, burada layihəyə uyğun olaraq tikinti quruculuq işləri sürətlə davam etdirilir və yaxın gələcəkdə istifadəyə veriləcək. Sədr həmçinin Buzovna qəsəbəsində yenidən qurma və bərpa işləri aparılan Xəzər sanatoriyasında da olub. Qeyd olunub ki, burada yerləşmiş məcburi köçkünlər dövlətimiz tərəfindən yeni mənzillərə köçürüldükdən sonra sanatoriya əsaslı təmir işlərinə bağlanıb.
Qeyd edək ki, Azərbaycan Həmkarlar İttifaqları Konfederasiyasının sədri Səttar Mehbəliyev sanatoriyalarda müalicə olunanlarla görüşlərdə pasientlər onlara göstərilən diqqət və qayğıdan razı qaldıqlarını bildirir, müalicənin və istirahətin yüksək səviyyədə təşkil olunduğunu qeyd edirdilər. AİK sədri həmçinin istirahət edənlərin təkliflərini də dinlədi. Sanatoriya rəhbərlərinə xidmətlərin daha da yüksək səviyyəyə qaldırılması və yaranan hər hansı bir problemin tezliklə həll olunması üçün tövsiyə və tapşırıqlarını verdi. Hər il olduğu kimi Azərbaycan Həmkarlar İttifaqı Konfederasiyası tərəfindən bizim istirahət mərkəzlərinə, yaxında da bilirsiniz ki, Nadran rayonunda da yerləşən bütün istirahət mərkəzlərinə baxış keçirdi. Orada insanlarla, orada istirahət edən bizim həmkarların üzvləri ilə söhbətlər etdik. Əsas məqsədimiz ondan ibarətdir ki, görək onlar üçün normal şərait yaradılmayıb. Orada təmizlik necədir, şəraitləri necədir. Və biz çalışırıq ki, bizim istirahət edən həmkarlar təşkilatları üzvləri üçün normal, yüksək səviyyədə şərait yaradır. Nabranda gördünüz ki, çox gözəl bir şərait var. Ərazi böyük, abadlıq işləri, ağaclıq, meşəlik, gül, çiçək, hər zorə şərait yaradır. Və növbəti baxış biz sanatoriyalara, Bakıda yerləşən sanatoriyalara baxış keçiririk. Burada da məqsədim odur ki, yay vaxtı baxaq görək sanatoriyalarda hansı problemlər var, hansı çatışmamızlıq var. Yayda ola bilər su çatışmamızlıq var, çoxlu sayda çatışmamızlıq olar. İstədim ki, gələn insanlardan, burada istirahat edən pasientlərdən soruşam, yəni onlar desin ki, nə çatışmır, yəni biz çalışaq o çatışmamızlıq üzərində işləyək, onları həll eləyək.